Bu ilin 18 yanvar tarixindən etibarən start verilən vaksinasiya prosesi davam etdirilir. Məqsəd insanlarda kütləvi immuniteti yaratmaqla bərabər infeksiyanın yayılmasını məhdudlaşdırmaq, ölüm və ağırlaşma hallarının qarşısını almaqdır. Bugün isə İqtisadiyyat Nazirliyinin əməkdaşları da koronavirusa qarşı vaksinasiyadan keçib. Könüllü şəkildə vaksinasiyadan keçmək istəyən qurum əməkdaşları həkim yoxlanışından sonra peyvənd olunub. Həkim vaksin vurmamışdan qabaq maraqlandı, əvvəlki bizim xəstəliklərimiz və s. və təzyiq ölçüldü, indi isə vaksin vurulmağa keçəcəyik. Tövsiyə edərdim ki, heç kim çəkinməsin, qorxmasın, yəni bildiyimiz qədər yəni, əlavə təsirləri yoxdur. Yəni, hər kəs gəlib vaksin olunsun və bu pandemiyanın tez bitməsində hamı öz rolunu oynasın, töhfəsini versin. Burada bizim səhhətimizi yoxladılar, təzyiqimizi ölçdülər, sonra isə qeydiyyatdan keçdik və indi isə vaksinasiya olunacaq. Düşünürəm ki, çox düzgün addımdır insanlarımız arasında, tez bir zamanda hər kəs vaksinasiya olunsa, daha da sağlam mühit formalaşar, insanlarımız daha sağlam olar. Onun üçün buradayıq, hər kəsə sağlam həyat arzulayıram. Gəlin, vaksinasiya olun. Vaksinasiya prosesi belə deyək də, əvvəl tibbi müayinə eləyirlər, təzyiqi ölçürlər. Ondan sonra əgər uyğun görürlərsə, vurulma mərhələsinə keçilir, iynənin vurulması mərhələsinə. Hal-hazırda təzyiqi ölçdülər və uyğun bildilər ki, vurulmaq olar. Yəni, indi də gəlmişik ilk peyvəndə, ilk dozanın vurulmasına. Hesab edirəm ki, vacib məqamdır. Yəni, vaksinasiyadan, bu pandemiyadan qurtulmaq üçün yəqin ki, ən əsas məsələlərdən biri də bu vaksinasiya prosesini sürətləndirməsidir və belə bu formada yəqin ki, bu bəladan qurtularaq tezliklə. İlk olaraq təyin olmuş növbəlilik prinsipi var idi. Yəni, növbə şəklində sosial məsafə gözlənilməklə gəldim, həkim müayinəsinə yaxınlaşdım, qan təzyiqim ölçüldü, xronik xəstəliklərim olub-olmaması haqqında informasiya alındı məndən, sağlam olduğum nəzərə alınaraq peyvəndlənmə bölməsinə yönləndirildim. Bəli, növbəmi gözləyirəm, yəni peyvənd olunacağam. Düşünürəm ki, vacibdir, lazımdır. Təbibin departament rəhbəri Aygün Əliyeva qeyd edib ki, ölkədə bu günə qədər 1 milyon 200 mindən artıq vaksin tətbiq olunub. 800 mindən çox vətəndaş birinci doza vaksini, 400 mindən çox vətəndaş isə ikinci doza vaksini qəbul edib. Üçüncü klinik fazanın nəticələrinə görə vaksinin effektivliyi 83,5%, ölüm və ağırlaşma hallarının qarşısını alması isə 100% qiymətləndirilir. Aprelin ikisindən başlayaraq vaksinasiya prosesini sürətləndirmək məqsədi ilə təbib tərəfindən səyyar briqadalar təşkil olunub. İlk səyyar briqada Azərbaycan Respublikası Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin əməkdaşları üçün təşkil edilib. Daha sonra mərhələli şəkildə Azərişıq Açıq Səhmdar Cəmiyyəti, Dövlət Turizm Agentliyi, Azərqaz İstehsalat Birliyi, Dövlət Neft Şirkəti, eyni zamanda jurnalistlər üçün müxtəlif günlərdə bu proses təşkil olunub. Bugünə qədər təxminən 2000-dən artıq müraciət eləyən vətəndaşlar səyyar briqadalar çərçivəsində vaksinasiya prosesinin iştirakçısına çevriliblər. Bugün isə biz İqtisadiyyat Nazirinin əməkdaşları üçün bu prosesi təşkil etmişik. Təxminən önümüzdəki bir həftə ərzində İqtisadiyyat Nazirliyinin müxtəlif struktur bölmələrindən könüllü şəkildə müraciət eləyən 1700-dən artıq əməkdaşın vaksin olunması nəzərdə tutulub. Vaksinasiyada CoronaVac vaksinindən istifadə olunub.